Göy gürültüsü uzaq dağların arxasından eşidilməyə başlayanda dərələr və təpələr artıq yağışın qoxusunu almışdı. Yağışın ilk damlaları torpağa düşəndə vəhşi atlar dərənin kənarında toplaşdılar. Onların nalları nəm torpaqda iz qoyur, rəngləri isə buludlu səmada parlayırdı. Bu dərənin ən sadiq dostları isə balaca quşlar idi. Yağışın yağmasına baxmayaraq quşlar ağacların budaqlarında gizlənib öz nəğmələrini oxumağa davam edirdilər. Onlar bilirdilər ki, bu yağış təbiətin canlanması üçün bir hədiyyədir. Atlar və quşlar bir-biri ilə sözsüz anlaşırdılar, bu təbiətin minillik dostluğu idi. Dərənin ortasından axan çay yağışla birlikdə coşmağa başladı. Təpələrin yaşıl yamaclarından süzülən sular balaca şəlalələr yaradırdı. Yağış damlaları yarpaqların üzərinə düşdükcə çıxan səs sanki dünyanın ən gözəl musiqisi idi. Atlar bir anlıq dayandılar və başlarını göyə qaldırıb sərin küləyi hiss etdilər. Bu yağışlı hava heç də kədərli deyildi. Əksinə dərənin hər küncündə yeni bir həyat başlayırdı. Quşlar qanadlarını çırpır, atlar isə təpələrə doğru qaçaraq azadlığın dadını çıxarırdılar. Çünki onlar bilirdilər ki, fırtınadan sonra mütləq günəş doğacaq və dərələr daha da parlaq yaşıl rəngə boyanacaq.